Koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədi ilə Azərbaycan-Rusiya sərhədində vətəndaşların qarşılıqlı səfərləri müvəqqəti dayandırılıb. Bu məhdudiyyətlər yalnız sərnişinlərə və mini avtomobillərinə şamildir. Artıq bir neçə gündür ki, Samur buraxılış məntəqəsinin qarşısında yalnız yük avtomobillərini görmək mümkündür. Dünən də gəlmişdi, buraxmadılar. Yəni, əvvəlcədən məlumatın yox idi mi ki, buradan buraxırlar, buraxmırlar? Eşitmişdi, amma bu qəti belə qərar yox idi da, belə. Gələndə buraxmadılar. Düşünürdük ki, yəni buraxarlar. Burada tədbirlər belə görünür ki, hər gün burada dərmanlanır, ərazi təmizlənir. 17-si axşam saat 12-də bağlanır, 18-si keçən gecə. Hə, bağlanıb. Tolq bir dənə ancaq yük maşınla buraxılır. Heç bir vətəndaş Rusiya Federasiyası buraxılmır. Hazırda sərhəd buraxılış məntəqəsində yük nəqliyyat vasitələrinin gediş-gəlişində hər hansı bir məhdudiyyət yoxdur. Tranzit yükləri daşıyan nəqliyyat vasitələrinin ölkə ərazisində hərəkəti dövlət yol polisinin müşahidə altında həyata keçirilir. Xarici ölkələrdən daxil olan bütün yük nəqliyyat vasitələri dezinfeksiya işləri aparıldıqdan sonra təyinat nöqtələrinə yola salınır. Arabamı komplə dezinfekte etdilər, bizi kontrol etdilər, maskemizi taktık, şu an çıkardım ama var yani her şeyimizi. Allah razı olsun, bir problemimiz yoktur. İlaçlama yaptılar Azerbaycan kapıdan girerken. Dezenfekte ilacı sıktılar arabaya. Biz tabi maske falan takıyoruz, eldiven takıyoruz, öyle. Dermanlanıyor, evet. İlaçla beraber böyle komple araba geziliyor. Vallahi hastalıkla alakalı arabamızdan dışarı çıkmıyoruz. Arabamızda oturuyoruz. Ellerimizi yıkıyoruz devamlı. Kolonya, molonya. Öyle geçiniyoruz. Kolonyamız var, mendilimiz var işte. Temizliyoruz. Suyu içiyoruz bol bol. Suyu ona iyiymiş, virüsü öldürüyormuş. Yani elimizden geldiği kadar tedbir alıyoruz. Dövlət Gömrük Komitəsi də gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Ticarətin asan, maniyyəsiz və sürətli şəkildə həyata keçirilməsi istiqamətində zəruri addımlar atılır.